Xəstəliklə iklim mübarizə onun profilaktikasından başlayır. Ən son tibbi xəbərlər və məlumatlar. Yüksək ixtisaslı həkimlər. Sağlamlığınızın qayğısına vaxtında qalın. Tibb aləmindəki son yeniliklərlə sağlam yaşamaq həftə içi 5 gün saat 12:50-də invaziv kardioloq Rasim Məhərəmovun təqdimatında ictimai kanalda. Sağlam yaşamaq üçün əlinizdən gələni əsirgəməyin. Bakı Sağlamlıq Mərkəzindən dəvətli neurocərrahlar Sabir Etibarlı və Səbuhi Etibarlı ümumi bel ağrıları, həmçinin fəqərə sürüşmələrinin səbəbləri, onların klinikası və müalicəsi haqqında danışacaqlar. İnvaziv kardioloq Rasim Məhərəmovun təqdimatında sağlam yaşamaq həftə içi 5 gün ictimai kanalda. Bəli, biz bel ağrıları ilə bağlı çox sayda suallar alırıq. Bizim eləcə də Instagram səhifəmizdə də tamaşaçılarımız soruşurlar. Bel ağrılarının bağlı bu çox geniş yayılmış bir mövzudur, amma altda yatan səbəblər fərqlidir. Söhbət ondan gedir ki, burada həkim fizioterapevtlər də bel ağrılarına yanaşıblar, burada həkim nevroloqlar da bel ağrılarına yanaşıblar və eləcə də bugün neurocərrahlar bel ağrısından bəhs edəcəklər, onunla sürüşmələrindən bəhs edəcəklər. Ümumiyyətlə, bir neurocərrahın baxış aspektində bunu bugün qiymətləndirəcəyik. Və yanaşı suallarınız varsa, mütləq zəng edin. Məhdud zaman çərçivəsidir, canlı efirdir. Mütləq zəng etmək lazımdır. 430-83-11 telefon nömrəsi artıq aktivdir. Elə indicə zəng edib efirə qoşula bilərsiniz. Bu problemlərlə bağlı mövzumuza aid sualı olanlardan söhbət gedir. Sağlam Yaşamaq verilişinin Instagram ünvanı bir daha xatırladıram. Aşağıdadır şərhlər qisminə siz öz şərhinizi, sualınızı və təklifinizi yaza bilərsiniz. Biz isə başladıq. Anonsdan da izlədiyiniz kimi bugünkü qonaqlarımızı Bakı Sağlamlıq Mərkəzindən təşrif buyurublar. Daha öncə də bizim verilişimizin qonağı olublar. Daimi tamaşaçılarımız onları çox yaxşı tanıyırlar. Beləliklə, qonaqlarımız Azərbaycan Tibb Universitetinin Neurocərrahiyyə Kafedrasının professoru, Tibb elmləri doktoru, əməkdar həkim Sabir Etibarlı və həkim neurocərrah Səbuhi Etibarlıdır. Xoş gəlmişsiniz. Evet, sağ olun. Təşəkkür edirəm ki, vaxt ayırıb bugün bizim dəvətimizi qəbul edərək iştirak edirsiniz. Mən düşünürəm ki, bugünkü söyləyəcəkləriniz bizim insanlarımız üçün, tamaşaçılarımız üçün çox informativ olacaq. Və bu elə bir mövzudur ki, özəlliklə çox geniş yayılıb və bu o mövzulardandır ki, burada doğru bildiyimiz yanlışlar çoxdur. Yanlış istiqamətlərə gedir. Yəqin ki, siz də razısınız, amma indi biz bu məqamları bir-bir toxunacaq hamısında. Gəlin, ümumiyyətlə, bel ağrılarını birinci ümumi bir təsnif edək, xarakter edək. Çox sağ olun, Rasim müəllim. Təşəkkürlər. Doğrudan da çox aktual mövzudur. Ona görə aktualdır ki, xəstələrin sayı həddən çox. Belə, bel ağrısı ilə olan xəstələr. Statistik məlumata görə 50 yaşdan yuxarı təxminən 60-90% insanlar bel ağrısına görə həkimlərə müraciət edir. Və deməli, buna görə xəstəxanada yatmaq, ondan sonra bülletenə çıxmaq və s. həddən çoxdur. İqtisadi cəhətdən də dövlətə bundan çox bir ziyan gəlir. İndi biz ilk növbədə istəyirik bu bel ağrısının səbəbləri haqqında danışaq. Yəni ki, nəyə görə belə olur? Təbii ki, burada anatomik səbəblər var çoxlu. Yəni, insan elə ki, bütün ağırlığı, sonra qaldırdığı üçün ağırlığı belin üzərinə düşür, orqanın üzərinə düşür. Və ona görə də burada müxtəlif zədələnmələr baş verir. Bununla da əlaqədar olaraq bel ağrılarının əsasən iki qrupa bölünürlər. Mexaniki bel ağrıları, yəni ki, insan müəyyən bir ağırlıq qaldırır, müəyyən bir qeyri-adi pozada uzun müddət qalmalı olur. Təsadüfən ayağı bir çökəkliyə düşür, belə bir şeylər olur. Bu faktorlar
hamısı birlikte mexaniki faktörü adlanır. Yani insan məruz qalır, beli gücə düşür, ağırlığa düşür və bununla qədər ağrılar əmrə gəlir. İkinci faktor kimi biz nəzərdə tuturuq, daha doğrusu belə bir statistik məlumat ki, iltihabi faktorlardır. Yəni bel ağrısı eyni zamanda, məsəl üçün, nəmişli şəraitdə olduqda, xəstə soğuk dəymə deyək də, beləncə bir hal olduqda, beldə ağrılar əmələ gəlir. Bunlar iltihabi xarakterli ağrılardır. Yəni bu, ümumilikdə beləncə belə bir təsvifat bölünür. Bununla yanaşı, deməli, bel ağrıları adətən kəskin və xroniki bel ağrılar olur. Kəskin ağrılar. Yəni, insan tam sağlam vəziyyətdə, işində, gücündə gedir, maşın sürür, qəfildən belindən güclü ağrıdır. Xəncər şəkildə, elə bir xəncər batan kimi kəskin ağrılar olur. Bunlar kəskin bel ağrılardır. Bunlar daha çox müşahidə olunur. Yəni, burada da dediyimiz kimi əsas faktorlar mexaniki faktorlardır, dediyimiz o. Bunları biz ümumiləşdirərək travma kimi nəzərdə tuturuq. Yəni, fəqərə üçün bunlar travma hesab olunur. Yəni, fəqərə arası bağların dartılması, yumşaq toxumaların əzilməsi, bunlar eyni zamanda travma nəticəsində deməli, travmatik disk yırtıqlar əmələ gələ bilir. Travmatik disk yırtıqları. Sonra travmatik fəqərə sürüşmələri. Yəni, travma ilə ilə qədər belə baş verən ağrılar, travmatik ağrılar adlanır. Bunlar deməli, əsas səbəb kimi bel ağrılarının, deməli, kəskin bel ağrılarının əsas səbəb kimi götürülür. Bununla yanaşı, travma nəticəsində travmatik olaraq orqanizmdə travma aldıqdan sonra orqanizmin immun sistemində dəyişiklik olur. Yəni, təbii ki, bu da infeksiyanın aktivləşməsi, orqanizmdə olan infeksiya aktivləşməsi səbəb olur. İnsanlarda kəskin osteomielit əmələ gəlir, kəskin spondilit əmələ gəlir, diskçi əmələ gəlir. Yəni, fəqərənin sümüyündə, fəqərəsi disklərdə iltihab proses, kəskin iltihab proses baş verir ki, bunlar da kəskin ağrının əmələ gəlməsinə səbəb olurlar. Bununla yanaşı, iltihabi xəstəliklər, yəni bir yaxud dedim ki, soğuk dəymə ilə əlaqədar olaraq əmələ gələn xəstəliklər, bunlar da ən çox özün göstərir sakroileit şəklində. Sakroileit belə bir xəstəlik var. Yəni, çanaq sümüyü ilə oma sümüyünün birləşməsində olan oynağın iltihabi prosesi. Bu da kəskin travmadan sonra əmələ gələn bir prosesdir ki, çox zaman insanın deməli, hərəkətsiz qalmasına səbəb olur. Bax, bunlar, deməli, bundan başqa kəskin ağrıların səbəbi eyni zamanda şişlərdir. İnsan gəzir, heç bir xəbər də yoxdur ki, bunun orqanizmdə belə bir proses var və qəfildən ağrı əmələ gəlir. Bu şişlər çox müxtəlifdir, təbii ki. Onurğanın özünün şişləri var, sümüydə olan şişlər. Sonra sümüklər arası qığırdaqlarda olan şişlər, xandromalar və s. Yəni, bu şişlərin adlarıdır, indi bunlar o qədər deməyə ehtiyac yoxdur. Yəni, şiş prosesləri. Sonra onurğa beyninin özündə əmələ gələn şişlər, onurğa beynində. Bax, bunlar bir də ən çox kəskin ağrıya səbəb olan metastatik şişlərdir. Metastatik. Yəni, insanın, misal üçün, deyək, ağız yerində şiş var. Fəqəriyə ən çox prostatdan metastaz verir, prostatın şişləridir. Ondan sonra böyrək üstü vəzinin şişləridir. Bütün bunlar hər biri, hər bir nahiyyədə olan şişlər, bu dediklərim daha çox olduğu üçün adlarını çəkdim, fəqəriyə metastaz verir. Və bu da qəfildən kəskin ağrının əmələ gəlməsinə səbəb olur. Bəzən gör, belə də rast gəlinir ki, ümumiyyətlə, beldə olan hər hansı bir problem beldə deyil, ayaqlarda Özü göstərir və ya həm beldə, həm ayaqlara yayılan ağrı. Bəli. Bax, buna da münasibətinizi bilmək istəyirəm. Onu da deyəcəm. Sonra, bax, bu beldə olan kəskin ağrıların bir səbəbi də sınıqlardır. Patoloji sınıq biz deyirik. Bir var, travmatik sınıqlar olur. Yəni, fəqərə, insan travma aldı, fəqərə sındı. Bu, travmatik sınıqdır. Bundan da olur kəskin ağrılar. Amma
Bir de var patoloji sınırlar. Bu patoloji sınırlar en çok olur, fegelenin şişine alakadar olur. Sonra osteoporoz hastalığı var, osteoporoz. Bu ayrıca bir hususi mövzudur. Yani fegelelerde kalsiyum duzlarının azalmasına alakadar fegelenin yumuşalması, kövrekleşmesi ve insan yerdiği yerde gafilden sınav emele gelir. Hiç özünün de haberi yok ki böyle bir proses gelir. Sonra bir de bu sınırlar en çok baş verir. Revmatizmle alakadar olarak hastalar ki uzun müddet steroid hormonlar alırlar, steroid hormonlar. Onlarda da hemen o dediğimiz osteoporotik proses baş verir ve gafilden sınırlar olabilir. Bunlar bütün bu halların hamısında hastalar esasen belde olur. Yani hastanın beli ağrıyız. Bel ağrılar baş verir. Bu kesin ağrı olur. Hasta tərpənebilmir, hatta nefes alabilmir. Hiç imkan vermiş ki bir baxasan, hastaya deyirsən ki bir bizim bir aşpuyuza bir baxaq sənə, görə elimizi bırak, buna imkan, o dərəcədə kəskin ağrılar olabilir. Müəyyən hallarda, bayaq siz deyən kimi, deməli, həm bu ağrılar aşağı ətraflara, aşağı, beldə olan ağrılar əsasən aşağı ətraflara, bəzən bir tərəfə, bəzən hər iki tərəfə irradiyasiya elə bilir, kəskin ağrılar. Bu artıq radikulyar ağrı biz deyirik buna. Yəni bu deməkdir ki, artıq onurğa kanalından çıxıb aşağı ətraflara gedən sinirlərə həmin o dediyimiz proseslər təsir edir. O zaman artıq xəstə deyir, belim ağrıyır, misal üçün sağ qıçıma deyir, və yaxud sol qıçıma, və yaxud deyir, hər iki qıçımda kəskin ağrılar var. Bu artıq xəstəliyin ağırlaşması kimi nəzərdə tutulur. Misal üçün spondil, diş qırtıqları zamanı, ondan sonra deməli, spondilolistezlər indi bir qədər sonra o vaxtı bir qədər geniş danışacaq. Spondilolistezlər fəqərənin sürüşməsi hallarında. Deməli, sonra dar, keçən mövzumuzda bu vaxtı danışmışdıq. Bəli. Dar kanal, onların kanalının darlaşması, daralması, stenoz deyir buna. Bu halda artıq bel ağrısı ilə yanaşı xəstənin aşağı ətraflarında da kəskin ağrılar baş verir. Bax, bu deməli, o prosesin əlaqədərdir. Bu mən demək istəyirdim, Razım əlim, bu kəskin ağrılardır. Kəskin ağrılar. Yəni, kəskin ağrı deyəndə biz nəzər tuturuq ki, bu ağrılar təxminən ay yarım, maksimum 3 həftəyə qədər davam edir. Bax, bu dediyimiz prosesin əlaqədər bu ağrılar bu müddət davam edir. Sonra yavaş-yavaş ya iltihab prosesi olsun, ya orada daltınmadır, dartınmadır, mexaniki ağrılardır. Bunlar yavaş-yavaş həm xəstə müalicə alır, həm yataq rejimi olur, ağrı kəsicilər alır və nəticədə bu ağrılar keçir, gedir. Biz çox saylı səbəblər saydıq, xəstəliklər saydıq. Bu xəstəlikləri təbii ki, yanaşma da fərdidir. Çünki onlar bir-birinin tamamilə fərqlənən patologiyalarıdır. Etiologiyaları da, gedişatı da, ağrılaşmaları da nəticə itibarilə fərqli ola bilər. Davam edəcəyik. Bunların diagnostikası çox mühümdür ki, biz necə ayırt edirik? O xəstəlikləri biz müəyyən etməliyik nəticə itibarilə və bunun üçün necə edirik? Bundan danışacaq, amma siz çox gözəl vurğuladınız, onurğa sürüşməsi dediniz. Onurğa sürüşməsi ilə bağlı istəyərdim, Səbuy doktor, sizinlə davam edək. Bel ağrılarını professor təsdif edərkən, onlar səbəblərdən birini də onurğa sürüşməsi olaraq vurğuladı. Nədir onurğa sürüşməsi və kimlərdə, nədən sonra, necə yaranır? Rəsim doktor, deməli, bel sürüşmələri, bu latın dilində spondilolistezis, spondilofəqərə listez sürüşməsi özündən əmələ gəlir. Deməli, bir çox səbəblərdən əmələ gələ bilir bel sürüşmələri. Bu xəstəlik daha çox qadınlarda və yaşlı adamlarda qeyd olunur. Bütün digər toxmalarımız yaşlandığı kimi, fəqərələrimiz, fəqərə arası bağlar, oynaqlar da yaşlanır. Və yaş keçdikcə oynaqlarda gedən degenerativ dəyişikliklər, fəqərə arası disklərdə gedən dəyişikliklər, məsələn, yaş keçdikcə xəstəlik nəticəsində fəqərə arası diskin hündürlüyü azala bilir. O, ən əsas səbəblərdən biri, deməli, spondilolistez üçün degenerativ xəstəlik, degenerativ dəyişikliklərdir. Bundan əlavə anadan gəlmə spondilolistezlər ola bilir. Deməli, travma nəticəsində, hündürlükdən yıxılma, ya avtoqaza nəticəsində. Dedim ki, avtoqaza nəticəsində daha çox boyun nahiyəsində fəqərə sürüşməsi qeyd olunur. Bundan əlavə bir də bizə neyrocərrahlara çox müraciət edən qrup
deməli disk yırtığı əməliyyatından sonraki sürüşmələrdir. Fəsad disk yırtığı. Bəli, əməliyyatın fəsadı kimi, gələcək uzun müddətli fəsadı kimi. Bu daha əvvəllər daha geniş istifadə olunurdu adi disk yırtığı əməliyyatı, diskektomi əməliyyatı və bu zaman onurğaya daha çox ziyan vurulurdu. Oyna xaric edilirdi. Geniş ləmniktomi olunurdu. Və bu səbəbdən uzun müddətli nəticədə spondilolistezlər əmələ gəlir. Halbuki hal-hazırda bu əməliyyatlar mikroskop altında icra olunur. Mikrodiskektomiya kiçik kəsi ilə fəqərəyə daha az ziyan vurmaqla icra olunur. Deməli, səbəbindən asılı olmayaraq fəqərə sürüşmələri hamısı özlərini bel ağrılarıyla və xəstənin ayaqlarında olan ağrılarla bir üzə verir. Bu xəstələr həkimə müraciət eləyəndə tək ağrı və belində və ayağında olan ağrı deyil, həm də qısa bir məsafə qət etdikdən sonra ayaqlarında qıc olma hissindən, keymə hissindən şikayət edirlər. Bu dediyimiz şikayətlər deməli, xəstəliyin ilkin dövrlərində müşahidə edilir. Lakin xəstəlik getdikcə, progressivləşdikcə xəstələrin çana funksiyalarının pozulmasına qədər gətirib çıxara bilir. Yəni, ən siz əsas fəsədi budur. Başdan söylədiniz ki, yaşlılarda və xanımlarda dediniz. Bəli, niyə bəli məhz bu kateqoriyanı qeyd etdik? Təbii ki, xanımlarda əzələ bağ aparatı daha zəif olduğundan deməli, fəqərə sürüşməsinə, yəni əsas fəqərə sürüşməsinin qarşısını alan fəqərə arası olan bağlar və əzələlərdir. Xanımlarda o bağlar daha zəif olduğundan, təbii ki, tək xanımlarda deyil, bel idmanını, deməli, bel əzələlərini möhkəmləndirməyən adamlarda daha çox rast gəlinir. Bax, bunu gəlin diferensiasiya edək. Sürüşmə və digər professorun az öncə bəzi söylədiyi patologiyalar arasında necə müəyyən etmək olar? Məhz burada fokuslanaq sürüşməyə. Bəli. Sürüşmənin diferensial diagnostikası dediyim kimi xəstə müəyyən məsafə yeridikdən sonra müəyyən məsafə dediyim burada 50 metr, 100 metr, məsələn, elə adam var, deyir, mən 2 kilometr gəzəndən sonra ayaqlarım ağrıyır. O, təbii, normal bir şeydir. Uzun müddət ayaq üstə qalanda. Amma fəqərə sürüşməsi olan xəstələr 5 dəqiqə, 3 dəqiqə gəzdikdən sonra məcbur olurlar, haradasa bir yerdə əyləşsinlər, ayaqlarını dincəlsinlər, ayaqları və daha sonra yeriməyə davam eləsinlər. Bu protruziya deyilən bir halla eynidirmi deyə tamaşaçı soruşur. Bu tamaşaçı sualdır. Xeyr, doktor. Deməli, protruziyalarda, təbii disk yırtıqlarında dediyim bu şikayət çox nadir rast gəlinir. Protruziyalarda, disk yırtıqlarında xəstənin bir ayağında kəskin ağrı ola bilir. Amma listezlər zamanı daha çox hər iki ayaqda ağrılar, beldə ağrılar, gəzəndən sonra ağrıların kəskinləşməsi, ən çox baldır əzəllərində qıc olma tipli ağrılar qeyd olunur. Anladığımız qədərli bu bir cərrahi patologiyadır. Bəli, təbii ki, ilkin olaraq hər deməli, spondilolistezi olan xəstəyə cərrahi müdaxilə tələb olunmur. İlkin olaraq bu xəstələr düzgün həkimə, yəni nevroloqa, yəni cərrahi müraciət eləməlidirlər. Xəstələrə təbii ki, birinci ayaq üstə olan rentgen müayinəsi ilə və MRT müayinəsi ilə dəqiq diaqnoz qoyulur. Deməli, MRT-də və rentgendə spondilolistezlər 4 dərəcəyə bölünür. 1-dən 4-ə kimi. Birinci dərəcəli listez ən çox rast gəlinən listezdir. Bu zaman əgər xəstənin ayaqlarında kəskin ağrılı, ümumiyyətcə xəstənin şikayətləri kəskindirsə və biz əlavə olaraq rentgen müayinəsi eləyirik, funksional rentgen dediyimiz müayinə, funksional rentgendə listezin qeyri-stabil olduğu təyin edilirsə, o zaman xəstəyə cərrahi müdaxilə tələb olunur. Amma stabil listezdirsə və xəstənin şikayətləri kəskin deyilsə, təbii ki, birinci növbədə xəstələri həmişə birinci növbədə dincəlmək, ən azı 2 həftə ərzində daha çox ortopedik matrasda uzanmaq, dincəlmək məsləhət görülür. Bundan əlavə xəstələrə konservativ müalicə, bura ağrı kəsici müalicəsi və miya relaksantlar daxildir. O məsləhət görünür və korset taxmaq məsləhət görünür. Onurğanı stabil saxlamaq üçün.
Təbii ki, bu müalicələr heç bir effekt vermədiyi halda onda cərrah müdaxilə ehtiyacı olabilir. Onurğanın şöbələrindən asılı olaraq dəyişirmi bu yanaşma? Təbii ki, ən çox fəqərə sürüşməsi bel nahiyəsində müşahidə olur. 5-ci bel fəqərəsi və 4-cü bel fəqərəsində müşahidə olunur. Və ikinci yerdə boyun nahiyəsində olan sürüşmələr, torakal nahiyədə çox nadir fəqərə sürüşmələri qeyd olunur. Daha çox travmaya bağlı ola bilər belə sürüşmələr. Yəni, kimlər risk qrupuna aiddir? Dedik, yaşlı insanlar dedik, xanımlar dedik, amma fiziki yükə məruz qaldıqda bu baş verə bilərmi? Təbii ki, təbii ki. Yəni, ağırlıq qaldırma nəticəsində də listə zəmərə gələ bilər. Məsəl üçün, normaldan çox artıq bir yük qaldırarsa insan və onun degenerativ xəstəliyi, onurğasında zəifliyi artıq varsa, listezlə nəticələnə bilər. Həm də vərdiş eləməmiş adam da. Çox iş görməyib, qəfildən nəsə götürür. Elə adamlarda o hal baş verir. Deyir ki, insan həmişə işləyib. Bu suala nəyə görə verdim? Çünki bir çox insanlar travma dedikdə kənardan gələn zərbəni nəzərdə tuturlar. Amma oysa elə bu ağır atletika ilə məşğul olduğu zamanda və yaxud ev şəraitində siz doğru buyurdunuz, professor. Yəni, öz gücünün üzərində hər hansı bir yük qaldırdığı zamanda insan travma ala bilər. Bu da təbiidir. Gəlin elə davam edək. Bu arada xəstəliklərlə bağlı danışırıq, amma əlamətlərdən də danışırıq. Bugün bel ağrılarından daha çox fokuslanmışıq. Burada səbəblərdən danışdıq. Səbəblər çoxdur. İndi biz professorla bərabər o səbəbləri tək-tək üzərinə gedəcəyik. Bəli, o xəstəliklər haqqında bəzi daha öndə duran hansı xəstəliklərdir, ən çox rast gəlinən hansılardır, onların üzərində bir az daha dayanacaq və diaqnostikadan danışacaq ki, siz də ayırt edə biləsiniz ki, doğrudan da bu şikayət varsa nəyi düşünmək lazımdır və nə etmək lazımdır. Mahiyyət bundan ibarət. Çünki həkimə qədər olan təfəkkür düzgün olması lazımdır ki, gerisini onsuz da mütəxəssis yerinə yetirəcəkdir. Zəng edə bilərsiniz, sualınızı səsləndirə bilərsiniz. 430-83-11 telefon nömrəmiz aktivdir, görürsünüz aşağıda. Məhdud zaman çərçivəsidir, canlı efirdir. Odur ki, çalışın, mütləq fikrinizi bildirin və ya siz elə Sağlam Yaşamaq Verilişinin Instagram səhifəsinə də şərhlər bölümünə öz fikrinizi yaza bilərsiniz. Professor, davam edək söhbətimizi. Buyurun, ən çox sadaladığınız patologiyalar içərisində sizin praktik fəaliyyətinizdə qarşınıza çıxan hansılardır və onlar haqqında nələri bilməliyik? Bu ayaqları mən sadaladığımdan biraz sonra, bu əsasən kəskin ağrıların səbəbləriydi. Ancaq daha çox xroniki bel ağrılar olur da. İnsan illərlə bel ağrısından şikayət edir. Bax, bunların əsas səbəbi, biz deyirik ki, fəqərə sütunun degenerativ xəstəlikləri. Adətən belə danışıq dində deyirik, osteoxondrozlar. El arasında deyirlər, duzlaşma. Yəni, əsas ən çox rast gələn budur. Nisbətən yaşlı adamlarda, deyək ki, 50 və ondan yuxarı yaşlarda bu hal daha çox baş verir. Yəni, fəqərə arası disklərdə gedən degenerativ proses, fəqərə arası diskin quruması, ondan sonra bu diski saxlayan fibroz həlqə var, onun çatlaması. Və nəticədə pulpoz nüvənin fəqərə arasında məsafəni saxlayan qığırdaq toxumasının onurğa kanalına doğru çıxması. Bu, artıq adlanır fəqərəsi diskin yırtığı və daha çox xroniki ağrıların səbəbi əksər hallarda olur diskin yırtığı. Bir ağlar kimsə də sual vermişdi, protruziya da var. Deməli, əlbəttə ki, bütün hallarda yırtıq olmur. Sırazı yırtıq olmur, o dəqiq olmur yırtıq. Yəni, əvvəlcə disk kanala doğru bərəlir. Nisbətən yerin dəyişir kanala doğru. Ancaq kanalın içərisində girmir, kanala təzyiq göstərir. Bu etap adlanır protruziya. Bu etapda biz xəstələrə, təbii ki, xəstə gəlir, müraciət eləyərsə, bu etapda biz xəstələrə müalicə edək. Yəni, yırtıq öncəki vəziyyət deyə bilir. Yırtıq önü vəziyyətdir bu. Bu halda biz xəstələrə müalicə tədbiq edirik. Yəni, həm ağrı kəsicilər, həm xəstəyə yataq rejimi tədbiq edirik. Çünki onun özünün böyük əhəmiyyəti var ki, xəstə bir müddət dincəlsə, elə o protruziya özü yerinə də qayıda bilər.
Biz kaldığımız yerden söhbətimizi devam edeceğiz, ama kısa aramız var, bir yer ayrılmayın. Bakı Sağlamlıq Mərkəzindən dəvətli nerocerrahlar Sabir Etibarlı və Səbuhi Etibarlı ümumi bel ağrıları, həmçinin fəqərə sürüşmələrinin səbəbləri, onların klinikası və müalicəsi haqqında danışacaqlar. İnvaziv kardiolog Rasim Əhramovun təqdimatında Sağlam Yaşamaq həftə içi 5 gün ictimai kanalda. Bəli, həftə içi 5 gün biz davam edirik söhbətimizə və canlı efir vaxtıdır. Nəzər almaq lazımdır ki, mütləq bu fürsətdən istifadə edəcəksiniz. Çünki sizin sağlamlığınıza tövbə xarakterli tibbi marifləndirici bir missiyadır. Bu arada bu günkü bel ağrılarından bəhs edərkən orada bir osteoporoz səbəb olaraq səbəblər içərisində göstərildi. Osteoporoz, yəni o sümük toxumasında mübadilə pozulması, yaşlanma əlamətləri kimi irəli yaşlarda, xüsusilə kalsium dediyimiz sümüyün inşaat materialı hesab etdiyimiz kalsiumun orqanizm mənimsədən D vitamindir. Əgər D vitamin çatışmazlığı varsa, mütləq şəkildə kalsiumu və qəbul etdiyiniz kalsiumları orqanizm mənimsəməyəcəkdir və ya yetərli mənimsəməyəcəkdir. Ona görə də D vitamini biz ancaq və ancaq qida əlavəsi kimi qəbul edə bilərik, əgər yetmə çatışmazlığı varsa ki, bu da 60%-dən çox insanda populyasiyamızda çatışmazlığı var. DEVA 3 şəklində oral yağ damlalarıdır, müvafiq dozalarda uşaqlara və böyüklərə təyin oluna bilər. Mən düşünürəm ki, rahat şəkildə heç bir dərman preparatı olmadığı üçün müvafiq doza əgər həkim tərəfindən təyin olunarsa və müddəti, qəbul müddəti təyin olunarsa, mütləq göstəriş də varsa, məncə DEVA 3 çox gözəl bir seçimdir ki, onu da davam edə bilərsiniz. Studiyamızın qonaqlarını bir daha xatırladıram. Azərbaycan Tibb Universitetinin Neurocərrahiyyə Kafedrasının professoru, tibb elmləri doktoru, əməkdar həkim Sabir Etibarlı. Studiyamızın qonaqları hal-hazırda ekranlarınızda görürsünüz. Və həkim Neurocərrah Səbuhi Doktor Etibarlı studiyamızın qonağıdır. Biz bugün bel ağrılarından danışırıq və bunun altında yatan çox saylı səbəblərdən bəhs etdik. Bu səbəblər içərisində əlbəttə xəstəliklər fərqlidir, amma bel ağrılarına, kəskin bel ağrılarına səbəb olan xəstəliklərdən professor bəhs etdi. Eləcə də xroniki bir şəkildə olan ağrılardan bəhs etdi. Burada fikrimiz yarımçıq qaldı, qaldığımız yerdən davam edəcəyik. Yalnız bir telefon xəttində tamaşaçımız var, o zəngi qəbul edək sonra. Alo. Salam, salam həkim. Əleyküm salam, buyurun. Vaxtınız xeyir olsun. Sizi salamlayıram, həkimlərinizi də salamlayıram. Vaxtınız xeyirli olsun. Sizi narahat edən qardaşa müəllimdir. Buyurun. Mənim həkimlərə bir sualım da, mən deyim qadanım. Mənim 57 yaşım var. Eşidir yəqin həkimlər, eləmi mənim? Bəli, bəli, buyurun. 57 yaşım var mənim. Mənim 30 yaşında aşağı ətraflarımın bir dayanması oldu. Beldən aşağı ətraflarımın dayanması oldu. Hərəkətsiz sonra... oldunuz. Hərəkətsiz qaldınız bəli, yəni? Bəli, hərəkətsiz qaldım uzun müddət. Sonradan bu hərəkət davam elədi. Nəfs yaxşılığa doğru getdi. Hal-hazırda özümü idarə edirəm, yaxşıyam. İşimin dalacaq gedib gəlirəm, ancaq ağır yük, ağır veş, belə şeyləri qaldıra bilmirəm, qaça bilmirəm. Bu hərəkətlərdən biraz məhdudam. Sonra ortalarda bir il, iki il bundan qabaq belimdə bel yırtıqları əmələ gəldi. Mən onu cərraha əməliyyat elətdim. Amma bu 22 ildə elə mənim belimdə ağrı kimi dayanır. Yəni yatanda o qədər çox ağrı vermir, oturanda o qədər çox ağrı vermir. Ancaq duranda ağrılar verir, hərəkət eləyəndə ağrılar verir. Bax, buna görə də uzaq gedə bilmirəm, uzaq hərəkət eləyə bilmirəm. Mən bir sual verim sizə, sadəcə bu aydınlaşdırmaq məqsədi ilə. 27 il bundan öncə ayaqlarınızda anidən hərəkət getdi dediniz. Bəli. Səbəb nə idi? Səbəb adın qoydular 30 yaşında osteomielit bilmirəm. 30 yaşında ola bilirmi belə şeylər? Aydındır. Sizin sualınız, başqa sualınız var mı professor? Doktor, sualınız yoxdursa biz təşəkkür edirik sizə. Allah şəfa versin, gəlin dinləyək. Buyurun. Osteomielit iltihabı xəstəliyidir.
dediğimiz gibi ağrıcı kəskin ağrıya səbəb olub. O vaxtda ben danıştım da, o stimulit kəskin ağrı veren səbəblərdən biridir. Ve o da yakin ki, diagnoz, sonradan diagnoz koyulub, müalicə olub, vəziyyəti yaxşılaşıb. Ama çok güman ki, sonradan deyir, disk yırtıqları oldu, ona karşı, ona göre apresi olundum. O stimulitin əlaqəli bir patoloji deyil. O sonradan əmələ gəlmiş bir patolojidir. İndi çox güman ki, onda osteomielit osteoxondroz xəstəliyi var. Xroniki bel ağrılarda biz bir adam ondan danışırıq ki, yəni osteoxondroz xəstəliyi. Disk yırtığı həmişə osteoxondroz fonunda əmələ gəlir. İndi disk yırtığı apresi olub, çıxarılıb. Ancaq bunda ümumi osteoxondroz var. Bir halda ki, xəstə uzun müddət hərəkətsiz qalıb o osteomielitə görə. Belə adamlarda daha çox inkişaf edir osteoxondroz. Qığırdaqlarda sümükləşmə prosesi. Hal-hazırda ağrılarım var. Hal-hazırda ağrılar, bax, osteoxondroz ağrılar. Çox güman ki. Amma indi təbii ki, müayinə olunmalıdır. Baxarıq da indi, əgər bəli. İstəsə... Qardaşxan bəy, tamaşaçımızın adı belə idi. Siz müraciət edin Bakı Sağlamlıq Mərkəzinə, yaxınlaşın həkimlərimizə, professora yaxınlaşın və... Sənədləri ilə gələn. Bəli, tibbi müayinəyə aid əvvəlki bütün nəticələrinizi, tibbi sənədlərinizlə birgə yaxınlaşın. Əvvəlki xəstəlik tarixçəsi araşdırılsın, xronikaya baxılsın, mövcud vəziyyətinizlə bağlı düzgün diaqnoz qoyulsun və ona bağlı olaraq müalicə taktikası uyğun şəkildə seçilsin. Biz isə qaldığımız yerdən davam edək. Bel ağrılarına səbəb olan xroniki bel ağrılarına səbəblərdən bəhs edirik. Xroniki səbəblər. Bunların biri deyim ki, degeneratif proseslərdir, osteoxondrozlar, disk yırtıqları, dar kanal, dar onurqa kanalı, spondilolistez, o haqda səbəbi doktor danışır. Deməli, əsas bu xroniki bel ağrılarının səbəbi bunlardır. Bununla yanaşı iltihabi proseslər, fəqərə sütununda olan iltihabi proseslər. Son zamanlar xüsusilə çox rast gəlir. Demək olar ki, bizə müraciət edən xəstələrin bəlkə də 30-40% iltihabi proses, fəqərənin iltihabi prosesi, qırdağın iltihabi prosesi, biz buna spondilit deyirik. Bunlar da əksər hallarda spesifik mənşəli olur. Spesifik, yəni ən çox vərəm spondilit olur. Vərəm mənşəli spondilitlər, brüsilyoz mənşəli spondilitlər. Və biz belə olan halda xəstələri göndəririk vərəm dispanserinə, orada müayinə olurlar. Bəzən bir fəqərədə, bəzən bir neçə fəqərədə vərəm dispanserinə. Yəni bu immun sistemin aşağı düşməsi ilə qədər son zamanlar bir qədər bunun artması qeyd olunur. Bax, xroniki ağrıların bir səbəbi də budur. Sonra bir də xroniki ağrıların əsas səbəblərindən biri psixogen faktorlardır, nevroloji faktorlardır. Xəstələrdə əsəb pozunluğu, indi son zamanlar bu xəstəliyinə əlaqədar, COVID-in əlaqədar, başqa insanlar bir qədər daha əsəb olublar, daha tez reaksiya veriblər, daha çox qıcıq qəbul edirlər. Hacansa bir bel ağrısı olub bunda, ola bilsin cüzi ağrı olub, o bunda fiksasiya olur beyninə və o ağrını əsəb pozunluğu olduğu üçün elə bilsən ki, onu bir güclü ağrı kimi qəbul edirlər. Ondan sonra elə deyir, belim ağrıyır. Yəni, əksər hallarda da belə xəstələr hər tərəfin müayinə olur. Məlum olur ki, orada belə bir ciddi bir xəstəlikdir, yoxdur da. Adicə, misal, protruziyadır. Adicə bir belə bir şey var. Miyofasial sindrom belə ağrıların bir səbəbdir. Əzəllərdə olan ağrılar, əzəllərdə olan spazm. Doğrudur. İndi bax, spazmı törədən səbəblərdən biri həmin o. Əsəb pozunluğudur. Yəni ki, xroniki əsəb pozunluğu. Bu da bir səbəb kimi. Çəki, artıq çəki. Artıq çəki təbii ki, bilirsiniz, bunlar provokasiya edən faktorlardır. Provokasiya. Yəni, bu xəstəlik, misal üçün, əgər osteoxondroz prosesi orqanizmdə olmasa, getməsə, yalnız çəki, çəkiyə görə, misal, o qədər artıq çəkili adam var ki, heç bel də ağrımır. Bizim, məsələn, keçən dəfə profesor üzr istəyirəm, bir tamaşaçımız belə söylədi ki, o qeyri-peşəkara müraciət edib
heç MRT sizin söylediğiniz kimi maqnit rezonans tomografiyası müayinəsi olunmadan traksiya tətbiq olunub, daxma. Danışacaq, hə, təbii ki, bu da ağırlaşma yol verilməz şeydir. İndi yəni ki, ikinci hissədə o haqda danışacaq. Yəni bel ağrılarının indi bayaq siz dediniz ki, hər kəs bu işlə məşğul olur. Nevroloqlar da, bəli, bəli. Ondan sonra fizioterapevtlər də, neyrocərrahlar da, sonra bir manual terapiya ilə məşğul olan həkimlər var. Sonra çoxlu orada burada vertebra klinikası, onurqa xəstə. Plus bunlarla yanaşı bu xəstələrlə məşğul olur. Türk kəsarlar da belə deyir də, Türk kəsarı ilə məşğul olan, xüsusi belə bir malcılar düşünüb o işlə məşğul olan adamlar da var ki, İndi müəyyən hallarda təbii ki, olan da apardığı prosedurun bir effekti olur. Amma simptomatik. Simptomatik, bəli. Amma təbii ki, bu yanaşma düzgündür. Təbii ki. Biz indi doğru yanaşmadan danışırıq. Ona görə biz doğru yanaşmadan danışırıq ki, yəni, xəstəlik, əgər belə bir ağrısı varsa, kəskin dövr, təbii ki, bir gün, iki gün keçmirsə, mütləq həkimə müraciət. Həkim baxmalıdır, ağrı kəsici təyin eləməlidir, yataq rejimi təyin eləməlidir xəstəyə. Bunlar ən vacib şeylərdir. Bunlar olunur bir neçə gün. Əgər effekt olmursa, mütləq təkrar həkimə gəlir və deyir ki, bunların xeyri olmadı, onda xəstə geri müayinə olur. Bayaq doktor dedi, bel üçün əsas müayinə üsulları rengendir, spondilogramma deyir. Yəni, belin bel nahiyyəsinin rengen şəkilini çəkilməlidir. Bu, çox zaman bizə diaqnozun qoyulmasında əhəmiyyətli kömək edir. Bundan başqa da MRT, kompüter tomografiya və daha çox, keçən dəfə də dedim, mən bunu müəyyən həkimlər üçün də deyirəm, gənc həkimlər üçün və yaxud tam spesialist olmayan. Deməli, çalışmaq lazım ki, fəqərə sütununda, ümumiyyətlə, onurqanın xəstələrində daha çox MRT müayinədən istifadə olunsun. Çünki kompüter olunur, müəyyən bir məsrəfdir, filandır. Görürsünüz, tam diaqnoz verə bilmir, biz məcbur olduq təkrarı MRT-yə yolluyuruq. Bu, belə hal olmamaq üçün, yəni daha çox... Xüsusilə MRT müayinəsində də şualanmaya məruz qalmır. Qalmır, hə, bəli. Onun da əhəmiyyəti var. Həm də ki, gördünüz nə qədər faktorlar var. Bax, o faktorların aşkar eləmək üçün mütləq dəqiq müayinə üsulu lazımdır. Dəqiq müayinə üsulu. Ona görə mütləq bu olmalıdır. Müayinə olunandan sonra, xəstənin əlində diaqnozu var. Artıq o diaqnozla, təbii ki, bir qismi nevropatoloji gedər, bir qismi fizioterapeutə gedər, bir qismi bir manual terapiyə gedər, bir qismi neyrocərraha gedəcək. İndi kimsə istəyər, Türk kəsarıya gedər. Ancaq əsas odur ki, diaqnoz qoyulsun. Çünki təsəvvür edin ki, xəstədə bayaq şişdən danışdıq. Şiş var, xəstədə metastatik şiş var, fəqərə sümüyü şiş nəticəsində sınıb, xəstə gedir bir manual terapiya və yaxud gedir fizioterapiya. Bu, əksiz göstərişdir, eləmək olmaz, misal üçün. O, daha da xəstəni ağırlaşdıracaq. Və yaxud kəskin iltihabı prosesdir xəstədə. Kəskin iltihabı proses, misal üçün, miyelitdir, spondilitdir, kəskin başlamış proses. Bu halda fizioterapevtik prosedurlar əksiz göstərişdir. Yəni, bax, bunları və yaxud biz deyirik, misal üçün, uzanmaq lazımdır. Müəyyən hallarda yataq rejimi özü bir müalicədir. Hansı halda? Bax, bunlar hamısı diaqnoz qoymaq üçün xəstə gərək. Müayinə oluna, diaqnoz qoyula, ondan sonra belə müvafiq olaraq müalicə olunur. Bir az da müalicələrdən, mən hər iki halda müalicələrdən istəyərdim bəhs edək. Cərrahi müalicələrdən əlbəttə danışacaq. Gəlin elə bu fəqərə sürüşmələri ilə bağlı müalicələr, müalicədən post-op dönəmdəki xəstənin qiymətləndirilməsi və əlbəttə proqnoz. Bayaq dediyim kimi, təbii ki, birinci növbədə bütün xəstələrdə konservativ müalicə, fizioterapiya birinci növbədə bu müalicələrdən başlayırıq. Dincəlmək, korset bağlamaq, onurğanı stabil saxlamaq lazımdır ki, bu müşahidə eləmək, ağrılar keçəcək, keçməyəcək. Təbii ki, bu metodların heç biri effekt vermədiyi halda və təbii ki, bundan əlavə xəstə müraciət eləyəndə artıq xəstənin ayaqlarında
əzələ zəifliyi varsa, parez varsa, çox kəskin ağrılar varsa, hansı ki, müalicəyə heç bir tabi olmur ağrı kəsicilərə, o zaman təbii ki, əməliyyat təklif olunur xəstələrə. Əməliyyat da nədən ibarətdir? Listez əməliyyatları zamanı daha öncədən xəstələrə sadəcə laminektomiya edirdilər, yəni dekompres edirdilər. Sinirin üstünü açırdı, sümüklər, bağlar xaric edilirdi. Lakin müasir dövrdə, deməli, bu tibb elmi də inkişaf etdiyi kimi, digərlər inkişaf etdiyi kimi tibb də inkişaf edir və implantlar düşünülüb bu müalicə məqsədi ilə. Deməli, listezlərin əsas yaranma səbəbi stabilliyin pozulmasıdır. Və bu stabilliyi bərpa eləmək üçün ən müasir metod fəqərələrə transpedikulyar implantların yerləşdirilməsidir. Deməli, bu implantlar xüsusi materiallardan istehsal olunur və onlar müasir implantlarla xəstə hətta MRT-yə də girə bilər. Rentgenlərdən də, aeroportda rentgendən də rahat keçə bilir, yəni heç bir problem törətmir. Bu implantlar deməli, qalıcı olur yəni. Bəli, qalıcı olur. Onları xaric etməyə ehtiyac olmur heç vaxt. Düzgün, yəni qoyulmuş implantlar xəstə heç bir fəsad törətmir, heç bir halda onu hiss edə bilməz ki, onun adi diş implantı kimi. Xəstə heç vaxt hiss eləməz ki, bunun ağız boşluğunda implant var, həmçinin belində. Və bir də onu qeyd edim ki, təbii ki, əməliyyatın məqsədi rentgenoloji gözəl görüntü əldə eləmək deyil. Yəni, fəqərə sürüşübsə, biz implant qoyub onu geri çəkmək deyil məqsədimiz. Məqsəd stabilliyi əldə eləməkdir. Yəni, implantı bağlayıb, onları rodlarla stabilləşdirib, stabilliyi əldə eləmək. Təbii ki, stabilliyi əldə olunarsa, bel ağrılarının qarşısı alınar. Və bundan əlavə, sürüşmə nəticəsində sıxılmış sinirlərin üstü açılanda, dekompresiya icra olunanda, xəstənin ayaqlarında olan ağrılar da müəyyən vaxtdan sonra yavaş-yavaş regres edir. Təbii ki, əməliyyat olunan kimi sabahsı gün xəstə tam sağlam olduğu dövrdə kimi sağlam olmur, amma sinirlər özünü bərpa elədikcə xəstənin bütün ağrıları yavaş-yavaş təbii ki, keçir gedir. Və xəstə normal həyatına təxmini bir aydan sonra biz hətta xəstələrə məsləhət görür, işinə də çıxa bilir. Bir aydan sonra? Bəli, bəli. 10 gün xəstə daha çox ev şəraitində yarası tam bitənə kimi, qapanına kimi. Daha sonra yavaş-yavaş normal həyatına geri qayıtmağa məsləhət görür. Daha sonra yenidən xəstəliyin residivləşməsi mümkündürmü? Təbii ki, implant qoyulmayan xəstələrdə residivləşmə şansı çox böyükdür. Amma implant qoyulmuş xəstələrdə çox nadir müşahidə olunur. Daha çox bir kəskin travmadan sonra xəstəlik yenidən inkişaf edə bilər. Belə implant qoyulmuş xəstədə resiziv listez əmələ gəlsin. Yəni, eyni nahiyyədən olmaz. Bu, tam olaraq implantın yerləşdiyi yeri biraz bəsit formada söyləsəniz, bəlkə... İmplantın yerləşdiyi yer fəqərənin cismi var və arxa elementləri var. Bəli. Bu implantlar təbii ki, arxadan, arxa yanaşma ilə deməli, fəqərə cisminə taxılır, bağlanılır və fəqərə cisimlərinə bağlanmış implantlar daha sonra rodlarla sabitlənir. Hətta mən sizə deyim ki, burada bizim bir... Maketimiz var. Bəli, burada var, mən onu götürəcəm. Bu bir fəqərədir. Bəli. Göstərim. Onu mən sizə yaxın qoyum, masanın üzərinə. Bu qızmı da göstərdim. Bunu da təqdim edəcəm sizə. Deməli, bu fəqərənin cismidir. Yaxından göstərək, tamaşaçılarımız görsün. Fəqərənin arxa eləmətləridir. Fəqərəmizə qoyulan implant bu nahiyyədən yerləşdirilir. Və fəqərənin ayaqcığı pedikulundan keçməklə fəqərə cisminə bağlanır. Təbii ki, əsas burada pedikuldan keçən hissəsində, ondan medialda sinir elementləri keçir. Təbii ki, bu əməliyyat rentgen kontrol altında olunur, icra olunur və o şərtdir ki, bu implant medial hissədə sinirlərə toxunmasın təbii ki. Əks halda sinirlərdə zədələnmə və daha ciddi fəsadlara yol gətirib çıxarda bilər. Bu, pedikuldan, fəqərənin ayaqcığından keçməklə fəqərənin cisminə bağlanır və
qoyulmuş implantlar bildiyimiz yivlərdir, boltlardır. Onlar bir-birinə rodlar vasitəsilə bağlanır və fəqərələr arasında stabili əldə olunur. Gözəl. Əslində, bu nəzərə alsaq ki, o risk qrupunda olan insanlar içində yaşlılar da vardır. Bəli. Yaşlı biraz nisbi anlamdır. Hansı yaşdan biz bəhs edirik? Bir də orada professorun söylədiyi osteoporoz riskini də nəzərə almaq lazım olacaq. Bəli, bəli. Osteoporoz, osteoporotik xəstələrdə bu xəstəyə yanaşma, əməliyyatın aparılması bir qədər taktikamız dəyişir. 60 yaşdan yuxarı biz yaşlı deyirik, amma bu təbii ki, 80 yaşa qədər gedir. Təbii ki. Osteoporotik xəstələrdə deməli, implant yetərsizliyi ola bilir, yəni implantın saxlamaması kimi. Fəqərə cismində bu kalsiyumun yulması nəticəsində fəqərə daha kövrək olur. Və bu zaman o qoyulmuş implantlar sümükdə dayanmaya da bilər. Bu məqsədlə osteoporotik xəstələrə, osteoporozu olan xəstələrə və hemangioma, çox böyük hemangioması olan həmçinin xəstələrə implant qoyulmaqla yanaşı fəqərə cisminə xüsusi sement maddəsi yer edilir və o möhkəmliyi əldə olmasında çox vacib rol oynayır. Bəzən həqiqətən də rentgenografik təsadüfən müayinələr zamanı fəqərədə hemangiomalar görünür. Bu, bunun əhəmiyyəti var mı? Əslində, çox böyük də ciddi əhəmiyyəti yoxdur. Çünki o çox, yəni demək olar, MRT-dən keçən hər üç adamdan ikisində hemangioma aşkarlanır fəqərələrində. Hemangiomalar yalnız çox böyük ölçüdə olanda, bütün fəqərəni əhatə edəndə klinik əhəmiyyət daşıyır. Bu zaman da fəqərələrə, həmin bu osteoporotik fəqərələrə gələcəkdə sınmasının qarşısını almaq məqsədi ilə profilaktik olaraq sement maddəsi yer edilə bilər. Amma çox zaman klinik heç bir əhəmiyyət daşımır, ona görə məhdlərə də ehtiyac olmur. Və professor, programımızın yekunlaşmasına uzun bir zaman qalmadı. Mən istəyərdim elə söhbətimizi sizinlə davam edək. Əməliyyatlar haqqında, biraz müalicəsi haqqında bəhs edək xəstəliklərin. Müalicə, deməli, səbəblər çox olduğu üçün bəli, müalicəsi də çox cəhətlidir. Ön planda və müasir biz əməliyyatlardan bəhs edəcəyik. Fərqi nədir? Təbii ki, əgər, misal, deyək ki, protruziyadır xəstədə. Belə xəstələr bir adı dedim, konservativ müalicə olunur, cərrahın müdaxili olunmur. Bu da ibarətdir yataq rejimi, fizioterapiya, ağrı kəsicilər, skelet dartması və s. Bunlar xəstələrə çox zaman kömək edir. Əgər xəstədə iltihabi prosesdə, bəyad dedim ki, misal, vərəm spondiliti, başqa spondilitlər, o halda spesifik müalicəyə göndərilir və xəstə orada müalicə olunur, bu şəkildə olunur. Travmatik olanda, ən çox travma ilə biz dedik ki, olur, onda bəyad səhəbi doktor deyən kimi mütləq o travma nəticəsində fəqərə sınıbsa, fəqərənin qövsi, fəqərənin cismi sınıbsa, belə xəstələrə cərrahi müdaxilə aparılır və o sınaraq sümüyü müəyyən qəlpəsi bəzən kanala doğru gedir, onurla beyni sıxır, köhçüklər sıxır. O hissələr götürülür, sonra transpedikulyar fiksasiya aparılır ki, xəstə sonradan fəqərəsini saxlaya bilsin, ən azı otura bilsin sərbəst, əgər onurğa beyni tam zədələnibsə, qırılıbsa, yenə də fəqərənin stabilliyini yaratmaq lazım ki, xəstə sərbəst otura bilsin. Üç qaldı fəqərəsi disk yırtıqları, bu ən çox operasiya məruz qalan bu xəstəlikdir. Burada da ümumi qayda belədir ki, xəstə 3 ay müddətində konservativ müalicələr alır, konservativ müalicələr, ağrı kəsicilər və o halda ki, xəstədə nevroloji əlamət yoxdur. Ola bilər ki, xəstə ilə gəlir, əyağında pariz. Təbii ki, bu halda biz müalicə təklif eləməyəcək. Çünki burada kəskin bir halda gərək qısa müddətdə cərrahi müdaxilə olur. Onda biz o saat operasiya təklif edirik ki, artıq sinir o qədər sıxılıb ki, atrofiya gedir. O görə pəncədə pariz var və yaxud çanaq üzvlərinin funksiyaları pozulub. Xəstə deyir ki, daim baldırım da kəskin ağrı var və hipotrofiya əmələ gəlir. Baldır artıq başlayıb zəifləməyə,
əzəllərdə atrofiya gedir falan. Belə hallar varsa, yəni bu artıq orqanik pozğunluqdur. Bu yəni sinirin atrofiyasına dəlalət edir bunlar. Belə halda xəstəyə cərrahi müdaxilə olunmalıdır. Yəni disk yırtığının xaric olunması. Bugünkü gün bu əməliyyat çox təkmilləşib keçmiş illərlə müqayisədə, yəni mikroskop vasitəsilə mikroskopik disk ekzami aparılır. Qabaq misal üçün biz böyük bir kəsi aparardıq və ya doktor deyir ki, gələcəkdə spondilistəzə səbəb olardı. Yəni fəqərənin çox hissəsini götürərdik. Arxa çıxıntıları, qövsləri, bağları. Onda fəqərədə qeyri-stabil yəmini. Ancaq indi kiçik bir kəsi ilə mikroskopla daxil olub, deməli o disk yırtığı xaric olunur. Xəstələrdə yəni qeyri-stabilliyin əmələ gəlmə ehtimalı çox nadir hallarda olur. Yəni bax müasir dövrün deməli əsas nailiyyəti odur ki, mikro disk ektomiya əməliyyatı bugünkü gün geniş aparılır. Əksər klinikalarda, o cümlədən də Bakı Sağlamlıq Mərkəzində, Tibb Universitetinin cərrahi klinikasında və s. Yəni bu əməliyyat geniş aparılır. Xəstələr eyni zamanda xəstələrin həyata qayıtması, normal işə qayıtması da tezləşir. Nəticəsi də bəli, üz güldürücüdür. Təşəkkür edirəm hər ikinizə. Minnətdaram vaxt ayırıb bir daha gəlib tibbi maariflənməmizdə aktiv iştirak etdiniz və çox dəyərli tövsiyələri tamaşaçılarımızla bizlərlə paylaşdınız. Ümid edirəm vaxtında müraciət edəcəksiniz dəyərli tamaşaçılar. Bir daha xatırladıram. Bakı Sağlamlıq Mərkəzindən dəvətli mütəxəssislər Azərbaycan Tibb Universitetinin Neyrocərrahiya kafedrasının professoru, tibb elmləri doktor, əməkdar həkim Sabir Etibarlı və həkim Neyrocərrah Səbuhi doktor Etibarlı ilə bərabər biz bugün bel ağrılarını müzakirə etdik və əlbəttə bu elə professorun söylədiyi kimi də bir çox xəstəliklərdən bəhs etdi. Bunları saatlarca, günlərcə danışmaq olar. Amma sadəcə bir nəticə ilə özünü göstərir, bel ağrısı. Yəni, bel ağrısının altında nələrin yatdığını hər birimiz şahidi olduq. Yetər ki, vaxtında müraciət edək, yetər ki, sağlamlığımıza bir yanə qalmayaq. Bugünlük bu qədər. Sabaha da yaxşı hazırlaşmışıq. Siz mütləq anonsumuzdan agah olun. Sabaha dək.